Bugün Azərbaycan Yeni Nəsil Hüquqşünaslar Assosiasiyası İctimai Birliyinin təşkilatçılığı ilə Bakıda enerji terapevti Qamzi Sarı tərəfindən enerji müalicəsi haqqında seminar keçirilib. Seminarda müxtəlif klinikaların nümayəndələri, psixoloqlar bu müalicə növü ilə maraqlanan şəxslər iştirak edib. Qamzi Sarı əvvəlcə haqqında məlumat verərək bildirib ki, bu sahəyə marağı böyük olsa da, enerji müalicəsi ilə bir xəstəliyə tutulandan sonra daha dərinə maraqlanmağa başlayıb. 3 il bu xəstəliklə mübarizə apardıqdan sonra enerji müalicəsini kəşf edib və bunun sayəsində sağalıb. Yenidən həyata qayıdan Qamzi Sarı bu yöndə biliklərini təkmilləşdirərək enerji mütəxəssisi olub. Qamzi Sarı bu müalicə növünün Avropa və Amerikada daha geniş yayıldığını bildirib. Enerji normalde ruhumuza yönelik bir tedavi yöntemi. Aslında bedenimiz, zihnimiz ve ruhumuzdan oluşan bir üçlüyüz ve bu üçlü grupta ruha yönelik bir tedavi sistemi. Tabii biz enerjiyle birlikte yani ruhumuzu tedavi ettiğimizde önceki zihinde ve daha sonra bedensel yani fiziksel bir iyileşme söz konusu oluyor. Bedenimizdeki bazı noktalara hafif masaj yaparak ve bunun tabii ki bazı yöntemleri probleme uygun olarak bu şekilde uygulamalar yapıyoruz. Zaten kullandığımız birkaç tane teknik var. Bu tekniklere uygun olarak problemin çözümüne gidiyoruz. Qamzi Sarının sözlerine göre enerji müalicəsi mənfi duyğuları, zərərli vərdişləri və hətta allergiyalar, kürək, bel ağrıları və köklük kimi fiziki problemləri də aradan qaldırmağa yardımcı olur. Bu müalicə növü ənənəvi tibbi müalicə ilə paralel aparıldıqda daha tez və yaxşı nəticə əldə etmək mümkündür. Dünyada hər şey enerji və biz insanlar da ən çox enerji üretən varlıqlardan biriyiz. Dolayısıyla bizim enerji sistemimizdeki bozukluklar bizi hastalıklara neden oluyor. Biz hastalıkları ya da ruhsal problemleri enerji bedeninde yani ruhta çözüyoruz. Qeyd edək ki, Qamzi Sarı ve enerji müalicəsi hakkında daha etraflı məlumatları qamzisarı.com saytından elde etmək mümkündür. Xanım Nəğəyeva, Zaur Musayev, Elmin Laçınov, Azərtac.